Salam, bu ne bayrak tutmakta ya? Ha? Üst aşağı sapı da mater, xəstə sən nə sən? Məzələyirsən sən mənə, sən heç bilirsən mən bu bayrağı o vaxt uçuşadan sapın öz şey nəfər getmişəm? Tutar görüm bunu. Buna bax sən, erməni yoxuşan boynu yoğun uğraş. Azərbaycan Şuşada zəfər bayramı keçir, sən ara baxırdın az prokuror. Qulağın görmür, görmür, gözün de işitmir, bunu bugün burada sənətləşdirib həştürütü etsən, başa düşünürsən məni? Azərbaycanlılar bayraqdan ötürü canından keçir, bunlar da bayrağın yanından keçir, kül təpazəsin, gel görüm az bıraq. O vaxtı Qarayolu Qarasağda Şuşada bir stəkan araq içdim, gəldiniz elə çəkindiniz, gedin çəkin də, Azərbaycanlılar indi orada zəfər bayramı keçir, keçin, gedin çəkin də. Nə nağıla düşmüşəm, sən ölə? Oy, maşallah oğlu da, bu işə çatmırdın təkəcək. Gəçək, gəçək, axşam görünə qaysan. Yəsiz adamsan da sən də.